Qara virus pandemiyasının başalib getdiyi vaxtda immuniteti gücləndirmək üçün ən yaxşı vasitə baldır. Hələ bu bal lirik və aslara dağlarının məhsuludursa, təbiiliyinə şübəniz olmasın. Vaxt itirməyə belə dəyməz. İndi sifariş eləyin. Çatdırılma pulsuzdur. 3 kq bal alana 1 kq hədiyyə. Qarabağda bu ərazidə Erməni əskərləri gizlənir. İtkin düşdükləri hesab olunan Erməni hərbiçləri sağdır və meşələrdə gizlənirlər. Ağrar xəbər verir ki, bu barədə çiçəklənən Ermənistan partiyasından deputat Nairə Zəhrapyan Facebook səhifəsində yazıb. Zəhrapyan bildirib ki, mütəmadi olaraq itkin düşmüş əskərlərin valideynləri ilə görüşür və onlarda məlumat var ki, övladları sağdır və hədırütün Çınarlı və kəndinin ətrafında gizlənirlər. İtkin düşən əskərlərdən birinin anası bildirib ki, təxminən 8 gün əvvəl meşədə gizlənən əskərlərimiz 911 nömrəsinə zəng edərək kömək istəyiblər, Zöhrəbəyan bildirib. Onun sözlərinə görə, Dırnaqarası dağlı Qarabağ Respublikasının rəsmisi Vitali Balasanyanın axtarış işlərinə başlanıldığını və bununla bağlı Rusiya sülh məramlarının lideri Rüstəm Muradovla müzakirələrin aparıldığını deyib. Bu gün sessiyada Ermənistan partiyasının daha bir deputatı, vitse-spiker Vaqa Envyadyan, hadrul ətrafında hətta atışmalar da olduğunu iddia eləyib ki deyilir ki, Hadrut ordumuzun tam nəzarətindədir və səsləndirilən bu fikirlərin manipulyasiya olması ehtimalı çox yüksəkdir. Xüsusilə atışma iddiası. Hər halda 30 ildir qurduqları 4qat müdafiə xəttinin bir həmlədə Ermənistan ordusunun bir korpusununsa birzi əməliyyatda məhv olduğunu Erməni rəsmilər özləri açıqlayıblar. Belə halda Hadrutda gizlənən bir dəstə silahlıların ordumuzla atışmaya cəsarət etdiyini demək üçün ancaq ermən olmaq lazımdır.